Ben kızaracağım. Salam kanalıma ve yeni videomuza hoş geldiniz. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Bizlər biraz xəstələnmişik. Mehdi ilə Mehri yüngüldür. Yəni yüngül keçirdir xəstəliyi. Arazdan mən biraz pis keçirdik. Yoldaşım xəstələnməyib, ancaq o da özünü narahat hiss edir biraz. Artıq 4-cü gündür ki, xəstəyik. Bugün biraz yaxşıyıq. 3 gündür, yəni arazda mən də demək olar ki, elə orada, burada uzanlı vəziyyətdə qalmışıq. Heç cürə yəni özümüzü toparlaya bilməmişik. Bu müddətdə də yəni bizə yoldaşım baxıb uşaqlara arazda ən çox da xəstə olduğuna görə narahat olub. Gecə səhərə qədər də elə narahat olub, həm Araz, həm mən. Nəysə, yəni belə 3 gündür belə keçir. Bugün artıq 4-cü gündür. Yəni dərmanda istifadə edirdik. 4-cü gündür ki, özümüzü biraz yaxşı, yəni birazca belə yaxşı hiss edirik. Ən azından yəni durub işimi, gücümü, belə yüngül işlərimi görə bilirəm. Xəstə olduğuma görə də yəni səsim belə bir təhərdir. Uşaqlara səhər yeməyinə sütlü aş bişirmişdim. Daşdı biraz, töküldü qazın üstünə. Püskünə qaldı qazın üstü. Ona görə təmizləməli oldum. Oranı təmizləmişkən çaydanları da belə təmizlədim. 3 gündür ki, yəni təmizlənmirdi. Normalda hər gün təmizləyirəm. İndi təsəvvür eləyin, yəni 3 gündür təmizlənmir. Bir gün təmizləməyəndə artıq belə püskünə qalırlar. Belə dərmanlar almışıq. Bu bir hissəsidir. Qalan da yuxarıda qalıb. Həm uşaqların, həm mənim dərmanlarımda yəni istifadə edirik. Dediyim kimi, bugün birazca da olsa toparlanmışam. Ona görə də istədim vlog çəkim. Elə çox bir şeylər eləməsəm də, yəni qısaca da olsa günümüzü də sizinlə paylaşmış olaq. Gündəli istifadə eləmək üçün belə stəkanlar alıb yoldaşım. Bu çaşkanı mənə alıb. O birləri də yenə həmçinin evdə belə istifadə eləmək üçün alıb. Bizdə gündəli işlətdiklərimiz tez-tez sınır uşaqlara görə. Yəni uşaqların əlindən düşüb eləyir və yaxud stolun üstündən aşırdırlar, sınır.
Ona göre de tez-tez yani almak mecburiyetinde oluruz. Bunlar da bile hoşuma geldiler. Qiymətləri de yaxşıdır. Yani münasib qiymətlərdir. Tək olan çaşkanı 1 manata alıb. Bu dəsti isə stəkanlənməkini isə 11 manata alıb. Stolun üzərində süfrə sərmək istəyirəm. Keçən səfər bir izləyicim də yazmışdı ki, süfrə sərsəz daha gözəl görsənər. Mən də elə fikirləşirəm. Yəni, stolun üzərində süfrə olanda daha yaxşı görsənir. Ancaq elə həmin izləyiciyə də yazdığım kimi, süfrə sərsəm, yəni üzəri tez-tez kirlənəcək, tez-tez yumaq məcburiyyətində qalacam. Çünki bir ara sərirdim, onda gördüm necə bir şeydi. Ancaq bu səfər fikirləşmişəm ki, süfrəni sərim. Üzərində də kulyonka, bildiyimiz şəffaf kulyonkalardan alım sərim ki, həm yaxşı görünsün, həm də tez-tez də kirlənməsin. Hələ ki, yəni kulyonka indi bu dəqiqə yoxdur. Ancaq yəni bugünlük idarə eləyərəm. Sabah inşallah kulyonkanı aldırıb, onu da
üstünden sararım. Tam da xəstələnməmişdən bir gün əvvəl çörəyi bişirmişdim. Ona görə həmin o 3 günü çörəyə ehtiyacımız olmadı. Bugün isə günortaya aldırdım yoldaşıma marketdən. Belə axşama biraz xəmir elədim. Özüm bişirdim evdə. Yoldaşım dedi, axşama da alaq. Ancaq istəmədim. Yəni, dedim, özüm bişirəcəm evdə, almarsan. Belə. Daha bir videomun da sonuna geldik. İnşallah beğendiniz. Eğer beğendinizse kanalımıza abone olmayı unutmayın. Hələ də abunə deyilsəniz. Yəni videomuzu da beğenseniz sevinərik. Sağ olun, sağ olun, kalın. Allah'a emanet olun.